Şimdi kızla zengin edeceğim, telefon çekeyim ya. Telefon olmuşum. Alo? Alo, bankamattandı. Sabah tazeli şekilde saat yazdan bankamatta oldu. Anama değil. Bir dakika. Ne bankamat? Ben şehirden yeni gelmiş ama. Murat da ev değil de aşağı. Yok ya Murat. Ha, kardeşim mi değilsiniz ha? Avara hazırla, gösteriye geç. Balası gene. Eşim, ben her bir gecə bilmərəm. Nə qədər lazımsa pul verim sizə. Eşi, bu nədir? Yığışdır bunu. Yaxınca. İşte zaman sen telefonla vaxtı, məkanı SMS-lə yollayacağım. Həmən yerdə, həmən saatte görüşərik. Özündən də banan gətirməyi unutma, yaxşı mı? Banan? Ha, banan. Oldu, yaxşı. Gələ bilərsin. Allah, həkim dediniz, yerə gəlmiş. Ha, laf yaxşı, yuxarı bax. Aha. Görsən meymunu? Ha, gör. Ha, qorxma, meymun deyil, mənəm, maska giymişəm. Bana gətirmişsən, ha? Gətirmişəm. Ha, laf yaxşı, indi çıx yuxarı, bananı da pul da mənə verərsən yuxarıda. Yaxşı. Maşallah, idmançı oxşuyor. Hərbiyə yararlıdır. Siz məni hərbiyə götürə bilmərsiniz. Niyə? Çünki mən həkimə rüşvət vermişdim, ağzın başında. Onda həkim meymun kostyumundaydı. Hətta meymuna onda banan da vermiş, həkimə onda banan da vermişdi. Cənab kapitan, mən sizə demişdim axı bu insan dəlidir. Beləsini hərbiyə götürmək qəti qadağı onda olmaz. Üzr san məni. Yazıq. Gedə bilərsiniz, sağ olun. Ne oldu burası? Sen magistra cirezerdin, ne oldu? Yok ya burası, alınmadı. Bu ilde kesildim. Vay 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 vay. Katara, bir bir, attımla, marş. Olmadı bile, bir bir dedi. Zülü, attımla marş. Askeri bilet, bu ne batinkadı, bu ne özbaşlı, siz ara gelmişsiniz ha? Darıxmayın, mən sizi bir bir ağlandıracağım. Ara darıx. Sağ ol, cənab kapitan. Ha, nə olub? Yeniş burada. Sən nədir ki? Gəlin, əsgərlər gəl. Əla, denəm düzülsünlər. Əsgər, bu nə batinkadır? Ay, bu nə çolkadır? Bu nə saqqaldır? Bu nə burundur? Starşına, bunlar nə bu gündədir, ha? Bunlar ara gəliblər belə. Cənab kapitan. Sizi başı, cənab kapitan. Bütün nöqsanları aradan qaldırırsan, bir bir mənə məruz eləyəsiz. Oldu. Sizə görə mənə niyə söz gəlməlidir? Yandıran var sakın. Sağ ol, dur. Sağ ol, ne için? Bir tane saatıma bakmağa. Olur. Yaraşır ya elime. Yaraşır ha. Bunu bana bir iki günlüğü ver de. Yok ya, buradan bana yazacak. Saat söhbət deysen, təxris olur. Təxris olur, saat söhbət deysen. Yazacak, ver onu ben. Ne olur burada? Geçsin. Gəncə sikaya sıkıştırsın. Xeyr. Daha yok ol burada. Bu, bahalı saat oxşur ha. Ha, bahalı. Bunu bana verirsen ha. Ha, götür onu demək. İstəmirsənsə verməyə qədər. Yo, yo, ona söhbət ki, bizim təxsirə həmişə hörmətimiz olur. Ha, sağ ol, götürdüm. Sağ ol. Cənab kapitan. Nə var, nə olub? İniş burada. Sənə nə var? Cənab kapitan, bütün tutuz nöqsan aradan qaldırılmışdır. Apar əsgərləri metronda. Oldu cənab kapitan. Davam edəm, sən. Hə, balam. Hə, uzanmışsan. Mən də işin əsgəri ilə vururam. Amma ya səfəri zvanyo da. Sıra hazırlığı kesibsən əsiyyələr? Bəli, zanaq gördüm. Tüm şəxsiyyə sıra hazırlığı mükəmməl dərəcə bildi. Dəqi? Dəqi zanaq qaldım. Yaxşı, gedə bilərsən. Oldu zanaq qaldım. Hazır. Əsiyyələr, sağa, dön. Starşına! Qəsər mənə yetişdi bu ilə.